Qurani Kərim həm qəlbinizi təmizləyən, həm ağlınıza işıq gətirən tək kitabdır. Onu yalnız duyğularla ya da yalnız məntiqlə məhdudlaşdırsaq, Allahın sözünə qarşı ədalətsizlik etmiş olarıq. Oturarkən, ayaq üstə olanda, kainatın sirləri haqqında düşünərkən Allahı xatırlamaq. Bu qəlb ilə ağlın harmoniyasıdır. İslam bizə yad deyil, Allahın sizi yaratdığı təmiz fitrətə qayıdışdır. Quran deyir, üzünü təmiz fitrət dininə çevir. Bizim olmalı olduğumuz şəxsiyyət, Peyğəmbər əxlaqı ilə işləyən, ailəsində mərhəmətli, cəmiyyətdə ədalətli, həyatı ilə İslamı təbliğ edən insandır. Quranı oxuyun, anlayın, yaşayın. Hər paylaşımınız, hər yaxşı əməliniz, bir kəlməniz belə bu dəvətin davamıdır. Hikmətlə, gözəl öyüd nəsihətlə Rəbbinin yoluna dəvət et. Nəhl surəsi 125-ci ayə. Unutmayın, siz dəyişməyə başlayanda dünya dəyişir. Bəyənin, paylaşın, Quranın nurunu yayın. Rəbbimiz bizi sənə təvəzzökarlıq edənlərdən et.